Sosyal şəbəkə fenomeni Nihal və Bahar Candan bacılarının da adının keçdiyi ucuz avtomobil vasitələrini satmaq iddiası ilə vətəndaşları aldadan şəbəkə rəhbəri və onun üzvləri həbs və pul cəzasına məhkum olunub. RTV axşamazı istinadən xəbər verir ki, təşkilat lideri 479 il həbs və 141 milyon pul cəzasına məhkum olunarkən, sosial media fenomeninin keçmiş sevgilisi Onur Apaydın 459 il 7 ay həbs, 143 milyon 849 min 200 lirə pul cəzası alıb. Xatırladaq ki, nəqliyyat vasitələrini ucuz qiymətə sataraq insanları aldadan dəstə həbs olunarkən, hadisədə Bahar və Nihal Candan bacılarının da adı çəkilib. Nihal Candanın keçmiş sevgilisi Onur Apaydın da hadisədə yer alanlardan olub. Belə ki, Bahar və Nihal Candan son aylarda zərər çəkmişləri sakitləşdirmək üçün onlarla lüks restoranlarda görüşüb. Onlar çirkli pulların yuyulmasında ittiham olunurlar.